11-ci suala baxırıq. Deyir ki, hansı element 2 atomlu bəs maddə əmələ gətirir? Düzgün cavabımız olacaq azot. Baxın, azot N2 adlı 2 atomlu bəs maddə əmələ gətirir. Karbona baxın, sadəcə C yazılır. Silisium sadəcə C yazılır. Dəmir də sadəcə F yazılır. Sonra helium da sadəcə H yazılır. Yəni ayaqlarını görürsüz, heç nə yazmır. Ha, təbii ki, bu bəsit halda olanda. Niyə görə deyirəm? Şahidlər üçün gətirir. Ay müəllim, belə bir şey var idi, məsələn üçün. Ferium 2, SO4 3 dəfə. Ay müəllim, axı bunun ayağında 2 var. Bu bəsit maddə deyil ki. Bu bir mürəkkəb maddədir. Mən bəsit maddədən söhbət edirəm. Baxın, sualda da bəsit maddə verir. Bəsit maddə olanda hansı 2 atomlar əmələ gətirir? Azot. Y variantı. Keçək 12-ci sualımıza dəyərlər. 12-ci sualımızda bizə nə söyləyir? Görünüşü dəyişək. Aha. 12-ci sualımıza deyir ki, hansı element 2 atomlu bəsit maddə əmələ gətirir? Yenə həmin məntiqi dəyişərlər. Düzgün cavabımız olacaq. Daha sonra əmələ gətirmir deyir. Baxın. Azot olmaz, hidrogen olmaz, oksigen olmaz, xlor olmaz, silisium. Sadəcə silisium. 13-cü baxırıq, metalı göstərin. Dəyərlər, metalı göstərin. Düzgün cavabımız D variantıdır. Burada həm əzbərləmək lazım olacaq. Qeyri metallar hansılarda olar biləcək, yerdə qalanlar metallar olacaq. Bir də yadınızda qalsın ki, metallar heç vaxt çox atomlu bəsit maddə əmələ gətirmir. Baxın, H2, ayağında 2 gördünüz. O 2, flor 2, yod 2. Yəni, bunlar heç biri metal ola bilməzlər. Metalların ayağında heç vaxt nəsə bir indeksi görməyəcəksiniz. Təbii ki, bəsit halda. Sonra gəlir qeyri metal göstərim. Baxın, həmin məntiqlə yanaşır. O 2. Natriumda, alüminiumda, sinkdir. Sonra feriumda bunlar hamısı metallardır. 15-ci suala baxırıq. Dəmirlə kükürtdən ibarət qarışıqdan dəmiri necə ayırmaq olar? Dəmiri magnetlə ayırmaq olar. Magneti yaxınlaşdırırıq. Kükürt cəzb olunmur, magnet cəzb olunmur, bitdi.